Abşeron polisinin həyata keçirdiyi daha bir uğurlu əməliyyat tədbirləri nəticəsində həyətyanı sahəsini narkotika plantasiyasına çevirən şəxs saxlanılıb, o həyətyanı sahəsində 130 ədəd çətənə bitki səkib. Novxanda öz həyətini narkotika plantasiyasına çevirən şəxs tutulub. Abşeron rayon polis idarəsinə daxil olan məlumat əsasında dərhal əməliyyat istintak qrupu yaradılıb. Novxanı kəndində keçirilən əməliyyat zamanı elə kənd sakini 31 yaşlı Asif Əliyev saxlanılıb. Araşdırma zamanı onun öz həyətində 130 ədəd çətənə kolu əkib becərdiyi məlum olub. Çeşməyə də çeşməyə istifadə etdi kimi. Yəni belə tum atmışdım yerə çıxmışdı. Çıxandan sonra ki daha beləcə gördüm çıxıb. Mən də o həvəs gəldim çəkəyim. Subadım belə baxmışam. Qulluq olub. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi açılıb araşdırmalar davam etdirilir.